sistemler, sefada bakmamızı yazdım. Süleyman Hocam, Allah'a emanet olun. Mevzumuz bölgü mevzumuz varsa. Patlayan maniyeler, mühendis maniyeler, mühendis minaları, bir de patlayıcı maniyeler hakkında size kısa anlayış vermek. Ümumiyyətlə, dərsi başlamamışdan öncə sizin nəzərinizə çatdırım ki, 37 müharibədə, yəni İki Qarabağ ərazisində aparılan tədqiqatlara əsasən 5 milyondan çox mina basdırılıb. Bu da həm o vaxt basdırılandan, həm düşmən tərəfindən basdırılan minalardır, həm də bizim ordumuz tərəfindən ön xəttin qarşısında basdırılan minalar. Təsəvvür 5 milyon mina, 10 milyon da biz demək, hər bir nəfərə, iki nəfər bir mina düşür. Deməli, siz istəsəz də, istəməsəz də, xidməti dövrüdə, yəni nəsiyyəti çağırmış müddətə çağırlar, xidmətə getdikdə, bunlarla siz deyinizdirsiniz, rastlaşacaqsınız. Yəni, ən azından biləsiniz ki, bu partlayıcı maddədir və yaxud da tanka leyni minadır, və yaxud da piyada leyni minadır. Bunlarla necə? Yəni, bilmədikdə, ən azından digərlərini də qorumaq lazımdır. Yəni, mina belə bir şeydir ki, yəni partlayıcı maddədir, mina belə bir şeydir ki, bu qurultusa öz işarını gözləyir. Nə baxsa, kimsə buna düşəcək. Hələ 1945-45-ci illərdə keçilmiş minalar, yəni basdırılmış minalar, hələ bu yıldır Ukrayna və Rusiya ölkələrində çıxpaqlama maliyyələr çıxmadı. İndi dərsə başlamamışdan öncə qısa bir mənəsə film göstərmək istəyir ki, bu həmin filmdə, yəni həmin o partlayışın təsirini siz belə görəsiniz və qısa da olsa hiss edəcək, yəni partlayış nəticəsində hansı amirdə ev qüvvə necə sıradan çıxır, canlı qüvvə necə məhv olur. O burada piyada əleyhinə minadır. Piyada əleyhinə fuqas tipi minalardır. Bu fuqas tipi minalar hansı minalardır? Bu minalar, əli filmə baxaq, TM-62 seriyalı olan minalardır. Bunlar plasmas var, peylərdir. Amma TM-62 seriyalı olan minalardır. Görsünüz, bax, həmin bir minanın patlaması nəticəsində fikir verin ki, texnikanı nə cür qaldırır yuxarı? Görün, texnika qaldırır. Texnika yuxarı qalxanda da, təbii ki, bunun içərisində olan şəxsi heyət nə olur? Məhv olur. Texnikanın bir yerdə məhv olur. Sıradan çıxar. Bunun içərisində olan partlayıcı maddə, bunun nəzərində olan 6 kg. 6 kilo 500 gram. Yəni 6 kilo yarım partlayıcı maddə 40 tonluq tanka yenir, qaldırır göyə. Qaldırır göyə yenir, qaldırır aşağı. Burada sana qəlbə təsirli minalar. Həmin qəlbə təsirli minalarsa da bu minalar. Bu minalardan, partlayışı nəticəsində, bir də bu minalar. Partlayışı nəticəsində, fikir versəniz buna, qəlbələri yayma istiqaməti hansı texnikaya gedir. Hansı ki, bunun içərisində, şahidə, 2500 ədəd qəlb olur. Məhv etmə radiususa, 25 metrədir. Qəlbənin uçma məsafəsi isə 300 metrədir. Ki, partlayış nəticəsində, yəni ən qorxulu minalardan da biri var, bu minalar, OZN 22 minası. Partlayış nəticəsində, indi bir şey edir, qəlbələr, öz partlayış mina qalxır 90 cm, yerindən 90 cm yuxarı qalxır, mina qalxdı yuxarı, partlayış qəlbələrin yayılması. İçərisindəki olan partlayıcı maddə 660 qram. Bunun 600 qramı əsas partlayıcı maddədir, 60 qram isə əlavə detonator partlayıcı maddədir içərisində. Sizə yəni partlayışın gözünü göstərmək istəyirik. Yəni partlayış nəticəsində nə cür yəni partlayışın etdiyini sizə göstərmək, dərsə başlamaqdan öncə sizə göstərmək. İndi sizə dərsin özünə başlayacaq. Partlayıcı maddə. Yəni partlayıcı maddələr dəyərli 3 yerə təşəbbüsü. Partlayıcı maddələr, şiddətli partlayıcı maddələr, bir də tullayıcı maddələr. Təşəbbüsü partlayıcı maddənin. Təşəbbüsü partlayıcı maddə bax, nə içərisində? Bax, bu minanın partlaması üçün buna təşəbbüs lazımdır. Ki, bu partlasın. Yoxsa buna, bax, bu əlindəki bu partlayıcı olmasa, bu partlamayacaq. Bax, bunu deyək, başa salmaq deyək.
Sən müəllimənin müəllimi və heçləndirdin, müəllim ilə sənə qulağıda. Səbəb nə idi? Təşəbbüsü sən yazdın ki, müəllim sənə qulağında. Sən ona əsəbləşdirdin, yerdən danışdın, yazmadın, oturmadın. Təşəbbüs sən tərəfə. Və burada da bu binanın partlaması üçün təşəbbüs nədir? Təşəbbüsü var. Bunların nələr aiddir? Kapsul detonatördür, partladığı zirədir. Şiddətli partlayıcı maddələrində olsa, şiddətli partlayıcı maddə var, sizə göstərmə budur. Normal şiddətli partlayıcı maddə var, trotil çıxar. Bu düz idi. Əsli bir taxtadan olur. Amma əsli ilə eynidir. Əsli ilə eynidir. Bunlar təyinatına görə 3 yerə bölünürlər. 200 qramlıq partladırsa, bu obyekt sayılır. Yəni, partladığımız obyekt. Yəni, obyekt kəndə biz anıqlarını partladırsa, o sütunu partladığınızda, bu bizdə obyekt gelir. Bu obyektin partlaması var. Həmin obyektləri texnikanın sıradan çıxartmaq üçün və bu tür partlayıcı maddələrdən neyini bir istifadə edir. 200 qramlı, 400 qramlı, 75 qramlı. 75 qramlı bak, eyni vaxtda həm obyektlərin partladılmasında, həm də minaların partladılmasında biz bu partlayıcı maddədən istifadə edirik. Amma əlindəki mina, göstərdiyimiz mina, bizim babalarımız hələ 1941-45-ci il Böyük Vətən müharibəsində bu minalardan istifadə edirlər. Günü bu gündə öz aktuallığını itirdi. İndi bunun biraz müasir formu taxtalandı. Əl altı vasitələrini, yəni bu qoşunlarda da həm hissələrin özünü də hazırlana bilər və fabrik sistemində, yəni zavodlarda da hazırlanırlar. Adı taxtadır, 200 qramlıq trotil şaşkasını içərisində yerləşdirilir, partlayıcı maddəni yerini qoyub, minanı yenib bastırır. Biz bu ve standartı uyğun deyil, özünün üzərində qarı yerləşin içərisində. Bak, bunun için, bunlar indi müasirlərə çıxıb plasmas gövdədir. Bu taxta gövdədir. Bunun əsası gövdədir, BMD 6. BMD 6 ne demek ki? Pikot ve mina, ziriyan. Yəni taxta gövdədir, qədərinin mina. İndi bunların var, çıxıb plasmasdan olanlar. Yəni gövdəsiz plasmasdan. BMD. Pikot ve mina plasmasdır. Qədərinə plasmas, mina. Yəni gövdəsiz plasmasdan olan mina. Bundan əlavə, biz həmin o 200 qramlıq trotil şaşkasını həm obyektin partladılmasında, eyni zamanda da nədir? Minanın partladılmasında biz ondan nəyə istifadə edirik. 75 qramlıq trotil şaşkası. Bax bu, pont 2, bax bu tür minalar 2 hissəyə bölünür, 2 cür olur. Pont 2 var, pont 2 M var. M nə idi? Modernləşdirilmiş minadır. Sadəcə bu pont 2. Bax görürsən bu yuxarıda bu çıxıntısı var. Amma pont 2 evdə zəhvin çıxıntı yoxdur. Bu üstü düzdür. Bir üst qoyumu da oxşuyur və görürsünüz bunu nə? F1 nəyə? Qranatına oxşuyur. Və bu minanın partladılması üçün bizim 75 qramlıq, yəni silindirik formada olan sadəcə şaşkasından, yəni bu partlayıcı maddədən istifadə edirik. Eyni vaxtda bu minanın partladılması üçün bir də nəyi? Əgər dağlıq ərazilərdə yol çəkəndə böyle qazılmayan, səngərlərin qazılması mümkün olmayan ərazilərdə, yəni torpaq tonu, daşlıq ərazi qazma olunursa, onda yerdə biz yeni dəlik açırıq. Həmin 75 qramlıq trotil şaşkalarını yerin həmin aktivimiz dəliyin içərisində yığırıq, partladır. Və o da nə edir? Torpağı yumuşaldır. Yəni torpaq yumuşalıb, partlayır, boşalır, sonra əsgər nə edir? Piyada beli ilə onun için təmizləyir, özünə səngər hazırdır. Deməli, biz 75 qramlıq partlayıcı maddədə, yəni trafiklər, həm minanın quraşdırılmasında, bu minanın 12 tipli minaların quraşdırılmasında, eyni vaxtda yolların çəkilməsində və quruntun partladılmasında yeni istifadə edir. Minanın 400 qramlıq trafik şaşkası. O da elə ki, 2 dəfə bundan nədir? Böyük, 2 dəfə bundan artıq. Üstündə də yazılıb 400 qramlıq trafik şaşkası. Onlar harada istifadə edir? Onlar da yenə partlayıcı maddə kimi hər hansı bir obyektin partladılmasında istifadə olunur. Onlar heç hansı bir mina gedir. Mina üzərində olmaq olmurlar. Onlar sadəcə olaraq biz neyə bilərik? Tapılmış minaların üzərinə qoyaraq onları neyə bilərik? Məhv edir. Hansı ki minalar çıxarılmaz vəziyyətdə çıxarılması mümkün deyil. Yəni sürpriz variantında durulur. Yəni düşmən gəlir, tapılmış çıxartmaq istəyəndə yəni bunun partlayıcısını açır, onu çıxartırsa nədir? Biz əmin ki, bu partlamayacaq. Yəni, bunu yəni partlayıcını çıxarmışıq. Lakin, minanı qaldıranda nə ilə qarşılaşır? Sürprizlə qarşılaşır. Altdakı qoyulmuş mina partlayır. Bu da bu minanın yeni partladır. 7 kilogramlıq
patladı, zımaktan patladı. Yani istehşamsından geçmeden kaldı. Patlayışın sesinde insan mehbub, şeyleri mehbub oluyor. Yedi. Bu üçün dersimizde şimdi bir tanesine başlayın ki o zeyden başlıyor. Bak en korkulu mina, en korkulu mina. Şimdi bu gibi bak her bir babamızdan. O zeyden gitmiş kim nasıl? O zeyden demek ki Askol için zakletin mina, gelgeli tersiyetin mina. 72 ile bir yer 72. yılda bırakılmış mina. Bu mina Afganistan muhalefetini kesir. Afganistan muhalefetinde tekrar olmuş. Ondan sonra Dağlı Qarabağ konfliktinde yani 80-92. yılda düz 2000. yılda kadar istifade olunup bastırılır. Yani bir tane minana, bir tane bu minana biz 30 metre mesafeni bağlıyoruz. Bu o zeyn minası. Vurmana biz 30 metre mesafeni bağlıyoruz. Bunun mahvetme radyosu, 25 metre. 25 metre canlı radyosunda ne canlı varsa onu mahvedin. Qəlbələrin uçma mesafesi ise 3000 metre. Üzü üstündeki 300 metre kadar. 300 metre kadar qəlbələrin uçma mesafesi var. Mina işe düştükdə, yani bu minanın gövdədən ibarətdir, bu gövdədən ibarətdir. Bu minanın stəkanı sayılır. Minanın özü babadır, bak bu istə minanın özü. Bu sonra nə gövdəsi onun stəkanı sayılır. Hansı ki bu stəkanda neyin mina yerləşdirilir? 600 gram patlayıcı maddədir. Mərkəzdə olan 60 qramlar var, detonatoru var. Burada isə 7 qramlar qara barıtdır. Kapsul alışdırıcı ilə bir yerdə. Burada kapsul alış. Bu indi təhlil minasıdır, yəni boyluyor. Burada kapsul alışdırıcı gelir, burada 7 gram qara barıtı var. Hansı ki minanın iş prinsipi nədir? Mina partladıqda, yəni bura partladıcını partladı, bağladıqda 15 metr sağ tərəfə, 15 metr sol tərəfə məhdud çəkilir. Düşmən gəldikdə, istənilən fərqi yoxdur, istəyir 15 metr o tərəfdən, istəyir bu tərəfdən. O tərəfdən ki, mina dediyi işə düşür. Məhdud əyirlər toxunmağına mina işə düşür. Bu həmin kapsul alışdırıcıdır. Alışır, 7 qramlı qara barıt yanır və əmələ gəlir nə qaz. Qaz gəlir doğru, aşağıda doğru hissəyə qaz kamerasına doğru. Və məcbur edir minanı bu istəkanın içindən çıxmağa. Mina istəkanın içindən çıxaraq, qalınsı ki qalxı çıxır, 90 cm yerdən qalxaraq minanın yerini patlayır. Və içindəki 2500 ədəd qəlbə 25 metr radiusunda tanımını məhdud. Yəni, buna danışmada biraz çox gedir. Demək, kiçik incəliyyənin yüksəlisi gedir, onu danışmadan, ümumi məhzini danışmayır. Yəni, 25 metr radiusunda bu danışmada, amma bu partiyanda ani bir anda baş verir. Sadəcə sən nə hiss edə bilərsən? Bir dənə bu kapsul alışdırıcının alışmasını. O saniyəni mində bilir ki, onu da ki, sakit bir yolu, ərazi sam sakit bir yer olar ki, sən başa düşürsən, bir dənə səs eşitdir. O səs eşitməyi ilə partlamalı eyni zamanda bir yer ki, hiss edə bilər. Ümumi partlayıcı maddənin 80 burada 660 gram. Bu mina, PVT minadır, PVT minadır. Bu erməni binası. Yəni ermənilərdən onu gətirdilər. Bizim müəllim var, hansı ki tarih müəllim ermənilərdən gətirib bunu. İndi hal-hazırda da bu dəqiq oldu. İşlə namazı oldu. O gəlir bilmədi. Amma yəni o gətirib. Döyüş minası olub, onu söküb. İçərisini onu təlim minası edir ki, burada kursantlara, yəni məktəbdə kursantlara verilər və indi gətirmiş ki, yəni bu həmin ermənilərdən gəlmə mina. Hansı ki, bax, 100 qramlıqda bunda partlayıcı maddəsi var, təmizlər, yəni bu üçün təlim minası olur. Həmin o kursantlara biz keçirik. Eyni olaraq, şimdi olaraq ki, bax, həmin bu PMN tipli minana, bax, bu minanın eynidir. Qabaq Sovetlər Birliyində eynidir. Sadəcə olaraq burada nədir? Burada 200 qram partlayıcı maddədir, burada sana 100 qram partlayıcı maddədir. Eyni ilə olaraq, Sovetlər Birliyində, yəni bu minalar, Sovetlər Birliyində Ermənistanda hansı var? Yəni Qədəriyyədə minalar, Ermənistanda hansı var? Bizdə isə mina axtaranlar hazırlanır. Bunlar hamısı Ermənistanda hazırlanır. Günün bu günlə onlarda hazırlanır. Bir də var bu PMI tipli mina idi. Bir də var PMI 2 tipli mina. Bu minasa PMI 2 tipli mina. Burada 200 gram, bu minada 200 gram partlayıcı maddə varsa, bu minada 100 gram partlayıcı maddə var. Nəyə görə 100 gramdır? Çünki bunun partlayıcı, şiddətli partlayıcı maddədən qarşı var.
Yani heksagenle tartiyenin karşılığı. Yani partlar bunun 100 gramı partlayışı, bunun 200 gramı partlayışına eyni seviyede beraber. Yani bu mimar partlayanda insanın ayağını topuktan yukarı, dizden bu bakır yerine insan biraz uzun, daha hündür olarsa onu dizden aşağı yapar. Yok, benim için babası boyu bir adam olarsa dizden aşağı, dizini de götürür baba. Yani dizi kırıp tuğuyor ayağı. Bu biri ayaksa, sağ ayaksa açık sınır emeği. Yani açık sınır emeği. Sümü, tülle sümü, sınır. Yani patlayışın neticesinde derini deşerek çıkıp söyler. Bak hemen bu kömeğin tipini yine bak. Bu minadır, bu minadır. Bak hemen bu minadır. Bunlar ait bir fugas tipli mina. Fugas ne demektir? Bir nefer sıradan çıkartmaktan öter. Bir nefer sürer. Yani bu minaya bir nefer sıradan çıkartır. Ben eğer bu minayı patladığımda bu mənim mənfiyyət edir. Yanındaki yoldaş zədələnə bilər. Bu ölmedi. Bu zədələ kontuziya ala bilər, qəlbə gözünə dəyə bilər, əlinə, ayağına. Çünkü xətalar o yanındaki yoldaşa da əskərinə törədə bilər. Ama ben bunun üstüne çıkıp bastımsa, ben məhv oladım. Eğer mənə vaxtında ilk tibbi yardım göstərilməsə, yəni ağrı kəsici, yəni promidol olmasa və yanındaki yoldaş həmin ayağından yəni qan axın gedir adam. Qan axmanı kəsməkdən üzrəyik, yaradan, yuxarıya, juhurla, yəni rezinlə və rezin yoxsa ayaqqabı bağıyla, nəysə var əlaqçı ilə bağlayıb qanı kəsməlidir. Və ona ne eləməlidir? Yəni kağız yazıb uçuqa qoymalıdır ki, saat nesildə onu qoyur. Çünki hər iki saatdə bir onun yerini dəyişmək lazımdır ki, qangrena verib görməsin. Və ağrı kəsici qoyub həmin əşkərinin zabitini, həmin o düşdüyü yerinin nələ lazımdır. Uzaqlaşdırmaq lazımdır ki, qarısını saxsın. Bax, bu fuqan sepimi. Bunlarsa, bax, OZM'dir, MON'dur. Bax, MON'ların 4 növü var. MON 50, MON 90, MON 100, MON 200. Bax, bunlarsa qəlbəli mina. Bax, bu qəlbəli dairəvi məhv etmə rəcud olan minalardır. Bu isə qəlbəli istiqamətləri görüşmür. Yəni, bir istiqamətə. Ona görə də bax, bunların ən qorxulu minalar var bunlar. Bunlar idarə olunan variantda qurulur bu minalar. Bu minanın biz qurduğu idarə olunan variantda, amma monları qurulur bu nədə idarə olunan variantda biz monları qurulur. Çox istifadə olunur. Sənət qoşunları ilə istifadə olunur, simlanın minaları. Bir o loyun da bir başa bir hesab edin ki, bu tüşəng. Bayramda atırsa ərazim var. Mən bu əvvəl onu görürək, nəyə görə siqnal izinə deyilir? Bu birinci səs salır, yəni başlayır, uzaq bir səs çıxardır, elə bir ki, trivoqadır, həyəcan siqnalıdır. Bir 10 saniyə möhkəm bir səs çıxardıqdan sonra bütün yatmış adamların hamısını oyadır. Ondan sonra içində 20 dənə fişək çıxır, atır yuxarı. Ki, həmin ərazini işıqlandırır ki, görsün ki, yəni qarabı onu görsün, onda nə hansısa baş verir. Adı gelir siqnal imin. Minalar, ha bu cürlə minalar, PFM bir minalardır bunlar. Bunlar məsafədən minalama sistemi. Bak görs, bunlar üç rəngli olur. Bak yaşıl rəngdə, otluq ərazidə tətbiq olunur, qara torpaq ərazisində. Bir də var, bunların o kök rəngi, bak bu rəngdə olanı, ha belə rəngdə olanı var. Hansı ki, bu sənə dağlarda qayalıq ərazilərdə o tətbiq olunur. Yəni səhralıq ərazilərdə bu cürlə tətbiq olunur. Yəni bunlar, bu minaları biz əllə basdırırıq, amma bu minalarsa məsafədə minalama sistemidir. Yəni xüsusi maşınlarla bir də daşınan komplektlər var ki, hansı ki 20 metr radiusunda, yəni bu kaset şəklində olur, yəni 20 metr radiusunda bu ərazinin yenilir minalı. 48 saatdan sonra bu mina biz hərəkət zamanında deyirlər ki, bu çox humanist minadır. Yəni insanın ayağı düşdüyünə, hansı ayağı düşür, pəncərə patır. Daha bu biri mina kimi, yəni koymaya kimi ayağı qırıb atar. Pəncərin zədəri, yəni insanı sıradan çıxarır. Yəni döyüş qabiliyyəti itirir. 48 saatdan sonra bu mina özü-özünü məhv etmə xüsusiyyətidir. 48 saatdan sonra bu mina nə olur? Patlayır. Bax, biz sizə göstərdik, eyni yenə də bunlardır. Bax, bu minalar hamısı eyni. Bax, bu göstərdiyimiz var, buradakı bütün sursatlar ki, hansı mühəndis sursatları var. Bunların hamısı, hər birini siz harada, bax, bunun özünü nədə gələr, rastlaşdırarsınız. Eynisi, tanım əl vırmırsız var, xüsusi, yəni, misallar, yəni istehkamçılar gəlir bu minaları zərərsizləşir. Yox, mən bunu götürürüm, özüm bilirəm, bunu zərərsizləşdirərəm, təqsən mənə görəməz. Biz hardan bilə bilərik ki, bu minalar təlim minalardır.
Bak, eğer üzerinde böyle ak xətt varsa, böyle ak xətt varsa ve üstünde yazılıb təlim, ola bilər bu təlim sözü silinsin, olmasın. Bak, bu üstündeki yazılar silinsin, bunu heç bir halda döyüş minasından, təlim minasından, eğer mütəxəssis deyilsə sesə bilməzsin. Yani təlim minası da, babası eyni ilə döyüş minasından eynidir. Buna hansı ki biz açırıq, M49'u koyuruq, bu işe M49'u yerleştirin, yani farklarınızını. Buradan biz açırıq, burada görsünüz, özünün xüsusi yeri var. Hansı ki metal elementdir, istehkamçının təhlükəsizliyini təmin edir, havanın temperaturunun olsun, olan asılı olarak o kəsilir, 3 dəqiqə qədər soyuq olanda gecəsini kəsilir, içki olanda gecəsini kəsilir. Bak, onlardan da üstündə ağ xətt gördüysə, bak görürsünüz, hər bir minasının nə var? Ağ xətt var. Və qabağında da nə yazılır? Təlim sözü yazılır. Bak, bu ağ xəttlər bunların nəyini bildirir, yəni təlim olduğunu bildirir. Bak, bu qumbaraya da basaq, görürsünüz, bak, ağ xətt var. Bak, təlim olmağını, bak, bu olan təlim olmağını bildirir. Eyni ilə də, bak, burada minanı görürsək, görürsünüz, burada nə var? Ağ xətt var, təlim. Bu minası. Gördüğünüz bunun üstünde akrepti yok. İstifade oldu. Yani partili yani istifade oldu. Parti biz onun için şey gösterdi. Gösterdiğine uşağların ünlüsünü göstermek için getirebiliriz. Bunu kısa da hemen istifadeleri boyadı ki bu şekiller. Bak bir dakika ilerleyelim galiba. Bak burada bir şey verirseniz. Homestead'li mina. Gəlib həmin o qəlbəli ağacın içərisinə. Bu üçün həmin ağacın içərisinə. Növbəti saati qayarlıq. Bak, buradakı sursatda hamısı, bak, bir şey verirsiniz. Bak, qartlamayan mərmələr, minamiyyat mərmələsi. Bak, görürsünüz, bak, əl qumbarası. Yəni, qumbarda, burada bak. Minalardır. Qartlamayan tank mərmələri. Sonra da görürsünüz, bak, telefonlar, computerlər, telefonlar, planşetlər. Bunların hamısını, ne bilmək olur, partlayıcı kimi istifadə edilmək olur. Yəni, bizim məlum var idi, o vaxt Əfqanistanda xidmət eləmişdir. Öz təcrübəsindən danışır ki, deyil, əsrar əsgərlərini qırmaqdan ötəri, yəni, yerə qoydan maikrofon, təzə maikrofon. İlk növbədə insan görən kimi yenir, o maikrofon tapdı. Dedi, maikrofonu götürür, düyməni basır ki, bak, işləyir işləmir, partlayır. Yəni, korpusu maikrofonu içənə yerləşdirir deyə partlayıcı maddə. Telefondur, içənə yerləşdirir partlayıcı maddə. Bir zəng ilə yenir, partlayır. Sıradan sıra. Əmin və kompüter. Qoşub içində partlayıcı maddə. Tapırsan, sevimli zəkər tapmışam, ama hələ o uşaq partlayıcı maddə. Birinci rahatını səhv olur ki, o sevinir. Bak, onu tapdı. Onun adamı olur, yoxarısı. Bak, həmin biz danışdığımız, bak, tam bələyli minaların tüm özü növləri tırtına qarşı, yəni üç, tam bələyli minaların üç yerə bölünür. Tırtır əleyhinə, bot əleyhinə, tırtır əleyhinə nədir? Yəni onun sepinə qarşı, yəni tırtırına qarşı. O tankın ki sepi var, bak, ona qarşı olan. Bir də var, tankın dibinə qarşı, yəni alt sesindən bak, tankın alt sesindən var. Bu, bu mina. Tem 70 yəni. Burada biz elimizin koyduğu partlarızı bir ay müddətində bu olur. Nə? Dibəliyinə bir aydan sonra içindəki element öz gərginliyi itirdikdən sonra olur tırtırar. Bir de var bort əleyinə, hansı ki yandan partlayır, düşmənin tanrı neyir, mənfi edir. Sarı dəyişəm. Misal şəkilləri var, şəkilləri görsünüz. Görsünüz, partlamamış. Əgər siz, şimdi vətən müharibəsindən indiki müharibədə, yəni 20-ci il müharibəsindən gördük ki, bu dünə atılan düşmən tərəfindən atılan mərmilər ki, hansı ki NSV-də atılmışdır, partlamamışdır mərmi, qəlib torpağa girmişdir. Onu biliyoruz, atılan mərmi qəlib torpağa girib partlamış. Hə, mən bunu bilirəm, gedim bunu qurbalayım, sən ola bilər, boşa gəlməz, hadisən baş verə bilər, yəni atlayışlar. Ona görə belə bir yeri gördükdə dərhal demirmək lazımdır. Yuxarı komandanlıqlar. Əgər deyək ki, şəhərdə görürsən, hələ bir kəndə getmirsən istəyir, orada gördün. Ne demək lazımdır? Dərhal yerli polis, izlan nümayəndəsindən polisə məlumat vermək lazımdır. Həmin yeri işarə etmək lazımdır.
özündən qəhrəmanlıq çağırır, mən bunu bilirəm, dedim, onu burada alıb tapıb və bunu bax, bu bax, belə bilər. Bu, yəni, ateş vaxtı patlamayıbsa, yeri şuna bax. İndi sən bunu tərk edərsən, nə ola bilər, o patlaya bilər, insanı sıradan sıxar edir. Yadınıza gələrsə ki, 5-6 il bunanınca, yəni məndən eynəmişik tozda, kulağına atmışlar sayınçı ilə, sayınçı ilə, toz sayınçı ilə, kula gələrək. Əyətdə oynayan uşaq kulağını görmüşdü, götürmüşdü kulağını, son içində patlamışdı. İçərisində uşaq olmuşdu məhvəlində. Erməni belə ilə gəlirlər onlara əlbəqdə. Ayus yenə patlamamış məhvəlidir, atılıb onun patlamış. Yəni torbağın səhsindədir bu. Yenə də bunu tapan kimi dərhal yenə, yəni gördüz, həmin əraziyə, əgər kim yoldaş varsa yanında, həminə dərhal buradan uzaqlaşırsınız. Yəni, 150 metr, 150-200 metr məsələyə uzaqlaşırsınız və növbəti səhv olunca dediyim gibi yerli izan rümanəsində polisə bir daha xəbər verir ki, belə bir məlum aradan onu gəlir yenisinə zərər lazım olan qalar və onların yenidə dənəsində işlədir. Burada da məlumi, minanətlər, kaset bombasıdır, minasıdır var. Həmin bu minalardandır, bura oxşan minalardır. Kasetin içindədirlər bunlar. Atılıb əraziyə, onun olub, partlamıb. Kaset partlamıb, mərmilər də bunun içərisində. Həmin buna oxşar tipli minalardır. Yəni, piyada əlində minaları partlamıb, hamısı qalıb kasetin içində. Yəni, gedim bunu götürüm. Əgər yadınıza gələrsə, sizin kimi səhv eləməmişsə, 18-ci ildə Girəzidə partladı. Yəni, arşına ambar partladı. Burada xeyri çürkürək sürsatı partladı. Ondan sonra həmin ərazilərdə nə qədər mülkü şəxslər partladı. Gedir dənə metal götürməyə. Baxırlar ki, metaldır da. Baxı, bu döyüş o minası olur. Nə olsun ki, bu partlamayı bir daxtan ərazi təmizlənilir. Gedir bunu götürürlər, vırırlar ki, bunu çıxartsınlar dəmirini, partlayır. Nə qədər adam orada nə olur? Həyatını itirir. Onu öyrənir. Bilməyə görür dəmir parçası. Amma bu dəmir parçası döyür. Bu üstü dəmir parçası ola bilər. Dəmir parçası. Amma bunun içində partlayıcı maddə var. Bu boş dəmir yerə qursa heç olmaz. Partlayıcı maddə var ağzın, sən bilmirsən bunu, konstruksiyasını nə deyək. Siz də ki, bunu bulasan, için qırasan və yaxud da bunu dəmirdən olan minanı için təmizləyəsən ki, dəmirini götürəsən, bilmirsən bunu, o mərkəzin burada, bu nə var? Partlayıcı maddədir bu mərkəzdə. Sən bura mexaniki tərsiyə vurursan, mexaniki tərsiyə göstərsən. Onun nəsizində nə mənə gəlir? 2 tanatsa mənə gəlir, mina partlayır. 7 kilogramlıq partlayıcı maddə partlayır. Əgər 200 gramlıq partlayıcı maddə dəmir resmi partlayırsa, bu arada qırıl doğursa dəmir. Təsəvvür edin ki, 7 kilo burada partlayıcı maddə insanın əgünə qoyur. İnsanda əsər alanda qalmır. 2 parça olur. 7 kilo partlayıcı maddə partlayır. Növbəti sıradır. Yox, həmin var. Gör nə qədər bir kasetin içində gör nə qədər mina var. Bunlar hamısı öz şikarını gözləyir. Hamısı öz şükanı gözləyir. Düşüb ərazidədir, otduq ərazidədir, idarəni gözləyir. Həmən tapmışam, dəmir dur, gedim götürüm, onu yox olmaq. Dərhal xəbər verməyə lazım. Gör, sənin bir dənə səhlənkarlığın xəbər verməməyi və yaxud da onu götürüb suya atmalı və yaxud da üstünə nəsə gətirib atmalı. İnsə insanı neymiş ya? Məhv edildi. İnsə ailəni, atanı, ananı, bazını qarışır. Gözü yaşlı bu. Yəni, bir düşünməmiş atır. Onu göz, məlum şübəri partlamıyor. İndi bu partlasa, onu kən götürür, qurdalasan, partlasa, götürə belən hansı fəsaddan əmələ gəlir. Qardır bu qərməlisdə. Göz, burada da partlamıyor məlumdur. Göz, bilən mütəxəssis bunu yenə bilər, zərərsizləşdirə bilər. Hansı ki, bunu məktəbi qutarıb, işləyib, öyrənib, təcrübəsi var, onlar onun eynəmini zərəsizləşdirə bilər. Başqa heç yer, yəni, mən bilirəm, mən bilirəm, kitablar oxumuşam və yaxud internetdə görmüşəm, belə bir şey mümkündür, olmaz. Qətib adam. Dərhal, yenə təkrar edirəm. Geri icra orqanlarına, komandanlığa məruzə eləmək lazım ki, belə bir şey tapır. Biz tank əleyinə mərmidir, tank qəmişidir, yenə də qədərləşdir. Kim sual verir? Bak, kim neyi başa düşmeli? Kime ne maraqlıysa bunu sual verir. Ya her şey
şeyi başa düştü ya da hiç de başa düştü. Yok. Eğer piyade aleyhine, eğer bu cür piyade aleyhine fugas emin olan, bunların zərərsizləşilməsi qəti qadağandır. Bunlar yerindəcə məhv edilir. Yəni bunu ikinci dəfə mən təzədən götürüb çıxardım. Mənim aparım istifadə etməyən düşmə tərəf olasıdır. Yəni olmaz, qəti qadağan bütün təlimatlara zidd olur. Əgər, çünki bu ikincisi döyüşməzə, bunu zərərsizləşdirilməz. O üstündən basmalınla minanı orada fark edir. Yəni bu döyüş vəziyyətində, sən bunu buradan götürüb, aparın qoyma tərəfə, o yanda partladın, onu qəti qadağan. Heç bir minanı, bu minaları, bu minaları, vatan tərəyinin minaları müəyyən növbəni zərərsizləşdirmək olar. Və onu nə edir? Partladısını biz açıb çıxardarıq. Bu, bunun nəyə ki? Qorucusudur. Bu, qorucusudur. Şimdi isə burada da nəyə var? Bu, dəl, düyvədə, hansı ki bizim onu döyüş vəziyyətində kesilməkdən ötürü, bu saat mexanizmidir. Saat mexanizmi partladısı, tam tərəyinin minanın partladısıdır. Ama burada görürsünüz, lezin nə var? Bunu var. Həmin qorucunu çıxardırıq, o görürsünüz, burada yeri var. Onun özü xüsusi hasarı var. Biz bunu orası alarak saat istiqamətində hasarı vurmağa başlayanda bu döyüş vəziyyətindən keçir nəqliyyat vəziyyətindən. Yəni keçir nəqliyyat vəziyyətindən. Qoruyucunu biz götürürük, tərzdən yerinə saldırıb, bağladıq. Bu mina tam oldu təhlükəsiz, yəni partladıcı oldu təhlükəsiz. Bunu mən nə edə bilərəm? Çıxarda da apara bilərəm. Lakin yenə də nəyə ehtiyat edirik ki, bunu yerindən mən qaldıranda bunun altından mina ola bilər. Biz bilirik ki, minaların üzərindən çıxdıqda ağırlıq düşükdə var deyirlər. Amma elə mina var ki, üstündən ağırlığı götürən də var deyir. Yəni, nə edə bilərlər, düşmə nə edə bilər? Bu minanı qoya bilər alta, onun üstündə də bunu qoya bilər. O, bu minadan gelmir abi, bu minanı bunun üstündə qoyacaq, bu dərhal partlayar. Hansı ki, MS-3-lər var. MS-3, MS-6-lar, yəni mina sürpriz deyilir onlar. Yəni, tələ minaları. Bunun altına qoyurlar, mən hesab edin ki, bu MS-3-dür. Mən nə edə bilərəm? Gəldim bunu çıxartdım, mən zərərsizləşdim, aydın ki, bu partlamayacaq da. Bunu götürürəm üstündən. Bunu qaldırmaqla neylədir? Mən altdakı minanın üstündə ağırlığı götürdüm axı, 10 kilodur. Altdakı mina neylədir? Partladı. Bu partladı. Bunun partlayışı detonasiya ötürür hara, bu içəri buna. Yəni bunun partlayışı təsiri nəticəsində, əmrə gələn bu təsir bunun bu minada partladı. Bu mina mənim əlimi partlayır, deməli mənim nə qaldı? Heç nə qaldı. Ancaq xoş xatirələr qaldı. Kim belə bir adam var idi, üç gün minyordu. Başqa içində qalmışsın. Bu minaların da zərərsizləşdirmək, qəti qadağan, o zəntirli minalar. Bu minaların, bunların zərərsizləşdirmək icazə verilir. O halda ki, bunlar idarə olunan variantda qurulursa. Yəni biz gəldiyim bir dəfə ayrılırıq, bunun özünün patlayıcı maşınkası var, sonra bunun partlayıcısının açdıqdan sonra biz yenə də bu binanın zərərsizləşdirilmiş hesab olur. Amma yerdə qalan piyada əleyhinə, istəyir fuqas tipli, istəyir qəlpəli tipli minalar zərərsizləşdirilir. Bu minalar zərərsizləşdirilir. Bu öz-özü məhv edir. Bu yerə düşdü, çox, bu bina yerə düşən andan sonra kesib döyüş vəziyyətində. Sən bu nəzər zərərsizləşdirilir. Bunun özü nədir? 48 saatdan sonra bu öz-özü məhv etmək. Məhv edilməsindən maliyyətləri partlayır. Və yaxud da bunu gördükdə nə üzərdir? 5 metr uzunluğunda süpürgə üzərdir. Neyini süpürür? Yəni, keçis açmaq lazımsa, bir tuğluyu qırağa edir. Süpürürsən qırağa. Ki, yəni, cığır açırsan ki, keçməkdən. Amma gedin bunu götürün əlimə, 26 metrlərinizinə, zoraqlara, qətli qadın. Sonra ikinci sual olur.